Pensiya yaşına az qalan vətəndaşlara iş yerlərində ixtisarlar zamanı güzəştlər edilə bilər. Ombudsman Elmira Süleymanova bununla bağlı 2018-ci ildə görülən işlərlə bağlı hesabat çıxışında deyib. Ləğv olunan müvafiq dövlət qurumlarında çalışan işçilərin vakant vəzifələrə təyin edilməsi ilə bağlı ölkə prezidentinin tapşırığı işsizliyin aradan qaldırılması üçün yeni imkanlar açır. İşçilərin ixtisarı zamanı pensiya yaşının çatmasına azı 10 il qalmış və qadınların və 7 il qalmış kişilərin əmək müqaviləsinin ləğv edilməsi də gərək aradan qaldırılsın və bu qanunla təsdiq olunsun. İnsan hüquqları üzrə müvəkkil bir sıra xəstəliklər üzrə pulsuz verilən dərmanların sayının artırılmasını da təklif edib. Elmira Süleymanova bunun insanların dərmanlara əl çatanlığının artmasına dəstək ola biləcəyini vurğulayıb. Hepatit, şəkərli diabet, hemofiliya, talassemiya və digər xəstəliklər nəzərə alınaraq bu xəstələrə pulsuz dərman reseptləri əsasında verilən dərmanların siyasi artırılmalıdır. Eyni zamanda dövriyyədən çıxarılmış dərmanlar bu siyahidən çıxarılmalı, yeni tövsiyə olunanları siyahıya əlavə olunmalıdır. Ombudsman ötən il rəhbərlik etdiyi quruma 20.400 müraciət daxil olduğunu və icraata götürülən işlərin 63%-nin təmin edildiyini vurğulayıb. Milli Məclisin İctimai Birliklər və Dini Qurumlar Komitəsinin sədri Siyavuş Novruzov ombudsmandan xaricdə yaşayaraq Azərbaycan əleyhində təşviqat aparan azərbaycanlılar haqqında tədbir görülməsi məsələsini qaldırıb. Öz fəaliyyətlərin təhqirə, böhtana, şərə, Azərbaycanda dövlət çevrilişinə, çağırışa, silahlı baskına yönəldibdir. Elmira xanımdan xahiş edərdim ki, öz vasitəsi ilə o ölkələrdə ombudsmanlara müraciət etməklə bu məsələləri onların düzgün olaraq diqqətinə çatdırılsın. Millət vəkilləri ombudsmanın hesabatını səsə qoyaraq qəbul ediblər. Bundan başqa, bəzi qanunlar ikinci və üçüncü oxunuşlarda, bir sıra qanunlara isə texniki xarakterli düzəlişlər edilərək qəbul edilib.